12 ülkeden 26 media temsilcisinin səfəri dünən Xocavənddən başlayıb. Bugün isə istiqamət Şuşa idi. Əcnəbi jurnalistler Şuşa qalası, Üzeyir Hacıbəylinin ev muzeyi, yuxarı və aşağı Gövhərağa məscidi Cıdır düzündə oldular. Müthiş derecede bir çalışma var. Azerbaycan devletinin imar ettiğini görüyoruz. Burayı kalkındırdığını görüyoruz. Burada artık bundan sonra ilelebet var olacağına bizler eminiz. Hani sizler de söylüyorsunuz, bizler de destekliyoruz. Karabağ Azerbaycan'dır. Səfər zamanı jurnalistler həm işğal dövründəki dağıntılar, həm də müharibədən sonraki yenidən qurma işləri ilə tanış oldular. Hazırda Şuşanın mərkəzindəyik. Xarici həmkarlarımıza güllələnmiş heykəllər, onların tarixi və təbii ki, xarici jurnalistlerin gözü önündə aparılan təmir işləri barədə geniş məlumat verilir. Yenidən qurma işlərinin bu cür sürətdə aparılmasından çox mütəəssir oldum və bu məni sevindirir. Bu yerlər demək olar ki, sıfırdan inşa edilir. Fikrimcə, görüləcək çox iş, inşa ediləcək çoxlu evlər var. Azərbaycan bu istiqamətdə böyük işlər görür. Səfər iştirakçıları gördüklerini daha büyük auditoriyaya çatdırmaq məqsədiyle lenti alır. İştirakçılar arasında yazarlar, blogerler de var. Xocalı ilə bağlı kitabın tərcüməsini edirəm. Mən bu kitabı öz dilimə, Holland diline tərcümə və redakt edirəm. Çünki ölkəmdə Qarabağ, həmçinin bu qətliyəm haqqında insanlar az məlumatlıdır. Ümid edirəm ki, bu kitabı il yarıma başa çatdıracağım. Kütləvi informasiya vasitələri nümayəndələrinin Qarabağa səfərinin növbəti istiqaməti Füzuli və Ağdamdır. Leyla Abbasova, Səkinə Hacıyeva, Elşad Heydarov, ATV Xəbər.